Jumayev. Mətrahimov topu itirir. Daha bir təhlükəli hücum Amerikalılardan artıq hesabı açmaq olar. Və top qapıda da. 1-0 17-ci dəqiqədə. Jumayev. Jumayevin ötürməsi qapıya doğru zərbə və 1-1. Çox maraqlıdır ki, Özbəkistanlı futbolçular hesabı bərabərləşdirəndən sonra Amerikalılar bir qədər sakitləşiblər. O qədər də sürətli hücumlar qurmurlar. İndi isə hesabı artırmaq olar və top qapıda da 2-1. Nurullayev. Nurullayevin ötürməsi. Qaniyev qapıya doğru zərbə və top qapıda da. Jones. Vilares qapı qarşısına ötürmə. Fərqlənmə olar və 3-2. Pineda. Safsedon ötürməsi qapı qarşısına və 4-2. 6 nömrəli futbolçu hazırda meydanın kənarındadır. 5-ci qolu vura bilərindir Amerikalı futbolçular və 5-2. Və beləliklə görüşün baş hakimi maçın final